Namizəd müəllim, ötən həftə Milli Məclisdə 29 qanun qəbul edildi bir gün ərzində. Bu qanunlardan bəziləri müzakirə səbəb oldu. Səs-küy səbəb olan dəyişikliklərdən biri seçki məcəlləsindən dəyişiklikdir. Məcəllənin 104-cü maddəsi 7-ci bəndi ləğv olunub dəyişikliyə əsasən. Bununla da seçkilərin yoxlanılması prosesi ləğv olunur. Yəni, onlar hətta şəxsiyyət vəsiqəsi olmadan da səs verə bilərlər. Bu kimi dəyişikliklərə səbəb, zərurət nədəndir? Siz dediniz ki, Milli Məclisdə bir gün ərzində 29 qanun qəbul olunubdur. Bu, bizim Milli Məclis üçün rekord nəticə deyil. Bizim Milli Məclisdə əvvəllər də mətbuatda bu barədə məlumatlar olubdur. Elə gün olubdur ki, 50 qanuna, yəni qanun araşdırılıbdır. Həqiqətən də baxanda bu ümumiyyətlə fiziki cəhətdən də mümkün deyil. Mən dəfələrlə qeyd eləmişəm ki, belə bizim Milli Məclisin deputatlarının 50%-ı ümumiyyətlə latın qrafikası ilə yazıb oxumağı bacarmırlar. Onlar rus əlifbasını öyrəndiklər, onunla da qalır. Bizim də bugünkü gün qanunlarımız əlbəttə ki, əsasən başlıca olaraq latın qrafikasından yazılıb Milli Məclis üzvlərinə paylanılır ki, onlar da o təqdim olunan qanun layihəsini müzakirə eləyib, oxuyub, qəbul edirlər. Bir gün ərzində 29 qanunu heç onu vərəqləyib baxmaq mümkün deyil. İndi təsəvvür eləyin ki, bu adi günlərdən biridir, Milli Məclis üçün adici iş günlərindən biridir ki, 29 qanunu, mən demirəm, indi o qanunu birbaşa hamısı yeni bir qanunlardır ki, bir gündə orada əlavə və dəyişikliklər edilməsi ilə bağlı qanun olur. İlk dəfə olaraq Milli Məclisin müzakirəsindən çıxarılmış qanun ola bilər. Yəni, deməyim odur ki, bizim Milli Məclisdə artıq qanun qəbul olunması prosedurası bütün hədləri, ağla batmayan bütün hədləri aşıb bir analoğu olmayan bir şeyə çevrilibdir. Bir qanun və yaxud da ki, qanuna hər hansı bir dəyişiklik və əlavələr Milli Məclisin bir günkü iclasında bir qanun müzakirə eləmək olar yaxşı halda. Hətta bəzən bir qanun, normal bir qanunun, yəni həqiqətən də müzakirəyə çıxarılmış qanunun Milli Məclisdə müzakirəsi günlərlə, həftələrlə çəkməlidir. Onda bilirsən ki, bu qanun doğrudan da milli xalqın seçdiyi Milli Məclis tərəfində müzakirə olunub qəbul edilən qanundur. Siz sualınızın bir hissəsi bundan ibarət oldu ki, bu qəbul edilən qanunlara zərurət hardanıdır ki, birdən-birə, məsələn, çox düzgün deyirsiniz, hüquq elmi var, bunu çox adam hüquqşünaslar keçiblər hüquq elmi. Hüquq elminin əsasını bilirsiniz də, qanunlar təşkil edir. Hüquqşünaslar qanunla işləyən insanlardır. Bu qanunların qəbul edilməyi proseduraları var. Bütün dünyada eynidir. Qanun elə bilə göydən düşmür. Qanuna iş növbədə, qanunun qəbul olunması üçün cəmiyyətdə zərurət yaranmalıdır. Çox düzgün sual verdiniz. Bugün Milli Məclisin müzakirəsindən çıxarılmış o 29 qanundur ki, onun nə adını, nə maddələrini bugün yadda saxlamaq da mümkün deyil. Heç onun Milli Məclisin o qanunları qəbul edən, müzakirə edən üzvlərindən soruşasan ki, bugün araşdırdığınız o 29 qanunun, heç olmasa üçünün adını normal deyin, heç onun birini də deyə bilməzlər. Çünki bunların hamısı formal xarakteri alıbdır. Qanunun qəbul olunması prosedurusu belə deyil. Qanun yalnız cəmiyyətdə ictimai münasibətlər mövcud olduğu və bu ictimai münasibətləri nizama salan normalar olmadığı vaxtda qanunun yaranmasına zərurət meydana çıxır. Yəni, ictimai münasibətlər var, hadisə var, münasibət var, hüquqi münasibət var, lakin bunu nizama salan qanun norması yoxdur. Yəni, cəmiyyətdə idarəçilik aparatının sistemi görür ki, cəmiyyətdə tez-tez bir hadisə baş verir, lakin bu hadisəni nizama salan bir qanun norması yoxdur. Ona görə də cəmiyyət qarşısında vəsadət qaldırırlar, qanun verici təşəbbüsü ilə vəsadət qaldırırlar ki, ay cəmiyyət, ay xalq, ay Milli Məclis, ta ki, Konstitusiya Məhkəməsi, Prezident Aparatı belə bir təşəbbüs qaldırır ki, bugünkü gün cəmiyyətimizdə tez-tez belə bir hadisə baş verir. İctimai münasibətlər göz önündədir, mövcuddur, lakin bu ictimai münasibətləri nizama salan qanun norması yoxdur. Gəlin belə bir qanun qəbul eləyək və cəmiyyətə bu mesaj verilir, cəmiyyətin də bu sahə ilə məşğul olan insanların fikirləri öyrənilir, nəhayət ki, qanunverici təşəbbüsünə malik olan həmən qanunun layihəsi hazırlanılır, verilir Milli Məclisdə ki, bax, onlar da günlərlə, aylarla əslində bunu müzakirə edib o qanunu qəbul etməlidirlər. Bugün siz o sualı ondan ibarət oldu ki, Milli Məclisdə Milli Orduya aid
seçki məcəlləsi seçkilərin yoxlanması ilə. Bəli, bizim ölkədə ümumiyyətlə hamı yaxşı bilir ki, seçkilər artıq tam formal bir hala düşübdür. 2000-ci ildə Avropa strukturlarının təsiri altında, nəzarəti altında qəbul edilmiş seçki məcəlləsi, seçki qanunu, seçki məcəlləsi bugünkü gün özündə olan normal normalar var idi, mütərəqqi normalar, demokratik normalar var idi ki, o Avropa strukturlarının nəzarəti altında qəbul olunmuşdu o normalar. O normaların hamısı, sonuncu bu 17 il ərzində tamamilə hamısı sıradan çıxarılıbdır. Normal o ki, seçkini keçirməyə imkan verən qanun normaları, seçki haqqında qanun, o normaları 17-ci il ərzində heç kimin xəbəri olmadan bircə-bircə Milli Məclisin dediyiniz formada qanunlara əlavə və dəyişiklik edilməsi ilə tamamilə sıradan çıxarılıbdır. İndi qalıb mürtəcə bir seçki haqqında qanun. O seçki haqqında qanun ki, bu gün yenidən onun bəzi maddələrinə əlavə və dəyişikliklər ediblər. Özü elə bir nümadələrinə ki, yenidən seçkinin demokratikliyi istiqamətində yox, onun mürtəcəliyi istiqamətində edilən dəyişiklikdir. Necə yəni? Seçki keçirilir. Bu vətəndaş birinci öz şəxsiyyət vəsiqəsini təqdim etməklə öz şəxsiyyətini seçki komissiyasına bildirməlidir ki, onu qoysunlar həmin dairədən, həmin məntəqədən seçkiyə getsin. İndi demək belə çıxacaq ki, özlərinin karusel oyununa imkan yaradırlar. Biz də bilirik ki, Azərbaycanda seçkilər zamanı karusel deyilən çox qəribə bir prosedura keçirirlər. Yəni xüsusi dəstələr təşkil olunur, avtobuslarla bir bu məntəqədən o biri məntəqəyə daşımaqla görünüş xatir yeri yatırırlar ki, güya ki, vətəndaşlar seçkiyə gəldilər və səs verdilər. İndi hələ o səslər saxtalaşdırılacaqdır, o öz yerində. Sadəcə olaraq görünüş yaratmaq üçün ki, bu vətəndaşların, seçkiyə gələn vətəndaşların sayını artırmaq üçün bunu edirlər. Bizdə vətəndaşların həm o, dedilər, demokratik bölüm, həm də iqtidar yönümlü vətəndaşlar ki, hansı ki, seçkilərə cəlb olunurlar. Hamımız yaxşı bilirik ki, gəlib seçkilərdə səs bu və ya başqa bir namizədə səs vermə hamısı formal xarakter daşıyır. Çünki seçkilər səs verməklə yox, protokolların tərtib olunması ilə həyata keçirilir və yaxud da ki, Mərkəzi Seçki Komissiyasının, Dairə Seçki Komissiyasının, Məntiqə Seçki Komissiyasının o protokolları əsasında seçkilər keçirilir. Heç bəzən seçkilərin gedişində də o nəzarətçilər, yəni seçkilərin gedişini müşahidəçiləri aşkar etmişdilər ki, hələ seçkilər qurtarılmamışdan o protokolları, hazır protokolları ələ keçirmişlər. Bu dəfələrlə olubdu. Dəfələrlə olubdu. Bu gün də hesab edirəm ki, seçki məcəlləsinə əlavə edilmiş bu əlavələr, dəyişikliklər ən mürtəci dəyişikliklərdir. Qanun vericilik praktikasına, ümumi hüquq demək ki, sisteminə ziddir onlar. Necə ola bilər ki, o normalar, tamamilə başqa normalar qəbul etmək lazım. Bugün seçki məcəlləsinə cəmiyyətdən gələn sifariş ondan ibarətdir ki, seçki komissiyalarının tərkibi cəmiyyətin siyasi qruplarına uyğunlaşdırılmalıdır. Yəni, bugün seçki komissiyalarının tərkibi ancaq yat üzvləri və yaxud da ki, hakimiyyətə meyilli, hakimiyyətin əmrlərini yerinə yetirən idarə işçiləridir. Bunlarla seçki, azad seçki keçirilməsi mümkün deyil. Biz əvvəldən bilirik ki, bu şəxslər yaxşı bilirlər ki, o əvvəldən göstəriş alırlar ki, bu və ya başqa namizədə səs toplamalıdırlar. İstəyir vətəndaşlar ora prosesdə, seçki prosesinə gəlsinlər, gəlməsinlər, kimə səs versinlər, verməsinlər. Əvvəldən o həmin şəxslərə göstəriş verilir ki, filan namizəd seçkidə qalib gəlməlidir. O namizədin həmin dairədə qalibiyyətini təmin etməyən komissiya üzvlərini qarşı tədbirlər görülür. Yəni, belə şeylər az olur, yəni ki, onlar protokol əllərindədir və onu təmin edirlər. İndi hesab edirəm ki, bugünkü gün həmən seçki məcəlləsinə, seçki qanununa əlavə edilmiş həmən normalarda hamısı seçkinin saxtalaşdırılmasına imkan yaradılması, hakimiyyətin seçki gedişinə müdaxiləsi deyil və bunu da Milli Məclisin əli ilə qanunləşdirirlər. Yəni, törədiləcək qanunsuzluqları Milli Məclisin əlindən qanunləşdirirlər. Namizəd müəllim, müzakirə səbəb olan dəyişikliklərdən biri də silahlı qüvvələr haqqında qanun edilən dəyişiklikdir. Həmin dəyişikliyə əsasən silahlı qüvvələrə ölkə daxilində siyasi sabitliyi, ictimai əsasi və daxili ictimai təhlükəsizliyi təmin edilməsində iştirak etmək hüququ verilir. Bəli. Bu nə deməkdir? Silahlı qüvvələr cinayətkarlarla vuruşacaqlarmı, yoxsa necə? Polis bu işi bacarmır, daxili qoşuna bu işi görmürlərmi? Bu sualınıza da cavab verməkdən
verməzdən öncə yenə də mütləq qayıdıram, cəmiyyətdə hər hansı birin qanunun və yaxud da qanun normasının qəbul edilməsinə zərurət hardan yaranır. Bugünkü gün o hakimiyyət dairələri daimi xalqa raport verirlər ki, ölkəmizdə tam sabitlikdir. Ondan başqa bilirik ki, cəmiyyətdə bugünkü gün vətəndaş cəmiyyəti ümumiyyətlə sıradan tamamilə çıxarılıbdır. Azad mətbuat yoxdur, hamısı bağlanıbdır. Cəmiyyət deyirlər ki, cəmiyyətdə nail olduqları bir nailiyyət cəmiyyətin stabilliyinə görə nail olublar. Bütün vətəndaşların azadlığı, seçki azadlığı, konstitusiya azadlıqları, demokratik azadlıqları ləğv olunan sonra cəmiyyət oturubdur. Bunu da özlərinin cəmiyyətdə stabillik yaratmaqları kimi qələmə verirlər. Yaxşı, bir halda ki, cəmiyyətdə stabillik yaradılıbdır, cəmiyyətdə qarşı durma yoxdur, küçəyə çıxıb miting eləyən yoxdur, etiraz mitinginə çıxan yoxdur, etiraz aksiyasına çıxan yoxdur, heç çıxanlara da imkan vermirsiniz və bunu polisin əli ilə həmin dəqiqə lokallaşdırırsınız, yəni ləğv edirsiniz. Yenidən bu belə bir fikirə gəlmək ki, sabah belə bir hadisə baş verərsə, yəni cəmiyyətdə qarşı durma, toqquşma, etiraz aksiyası keçirilən şəxslərlə, miting edən şəxslərlə hakimiyyətin belə bir toqquşması, qarşı durması yaranarsa, silahlı qüvvələrdən istifadə etmək. Axı bugünkü gün bu qanun normasına ehtiyac yoxdur. Bizim ölkəmizdə son 20 ildə bir dəfə də olsun etirazçılarla, yəni cəmiyyətlə hakimiyyət arasında qarşı durma baş verməyibdir. Bu qarşı durmanı yəni elə bir hala gəlib çatmayıbdır ki, burada silahlı qüvvələrdən, qoşun hissələrindən, daxili qoşunlardan tutaq ki, istifadə olunsun. Belə bir zərurət olmadığı halda bugünkü o qanun normasının qəbul edilməsinə ehtiyac yoxdur. Deməli, hakimiyyət bilir ki, onun cəmiyyətdə yaratdığı bu suni stabillik hər vaxt cəmiyyətdə baş verə biləcək bir alov, qığılcım nəticəsində pozula bilər, onu artıq boyunlarlar. Ona görə belə bir qanun normasına əl atırlar ki, sabah silahlı qüvvələrdən öz xalqına qarşı, cəmiyyətə qarşı, xalqa qarşı tətbiq edərkən bu qanun normasına istinad edə bilsinlər beynəlxalq təşkilatlar qarşısında. Milli Məclisin illərdir qəbul edə bilmədiyi səsküyü sənədlər də var. Qanunlar yəqin, qanunlar. Qəbul gecikdirilən qanun layihələrindən biri rəqabət məcəlləsidir. Məcəllə 2006-cı ildə prezident tərəfindən Milli Məclisə təqdim olunub. Qəbul gecikdirilən digər sənəd isə, qanun isə reproduktiv sağlamlıq haqqında qanun layihəsidir. Bu qanunlar niyə qəbul olunur? Buna ehtiyac mı yoxmu? Zərurət mi yoxmu? Çox düzgün deyirsiniz, yəni bugünkü mövzumuzun, söhbətimizin əsas mövzusu bəli ondan ibarət oldu ki, cəmiyyətdə, ölkədə hər hansı bir qanun qəbul edərkən, olunarkən bu qəbul, qanunun zərurliyi birinci sübuta getirilməlidir. Bax, bugün bizim cəmiyyətdə əslində qəbul olunması, cəmiyyət tərəfindən tələb olunan bir nömrəli qanun, demək, tibbi sığorta haqqında qanundur. 10 ildən artıqdır ki, bu qanun Milli Məclisin ilkin müzakirələrində olub və eləcə yatır. Biz bilirik ki, cəmiyyətdə bu dəqiqə səhiyyə nə vəziyyətdədir? İnsanların tibbi sığortaya kəskin ehtiyacları var. Lakin buna baxmayaraq bu qanun qəbul edilmir. Bəs cəmiyyət soruşa bilər ki, əgər siz qanun qəbul edirsinizsə, Milli Məclis bir gün ərzində 39 qanun müzakirə edirsə, bəs nəyə görə zərurət olan, müzakirə olunub, qəbul olunması zərurət dən irəli gələn, bax, bu tibbi sığorta haqqında qanun qəbul olunmur. O biri qanunlar ki, adların çəkdirsiz, bu gün heç... Rəqabət məcəlləsi, bəli. Sağlamlıq haqqında. Çünki, bugünkü gün hamı yaxşı bilir ki, bizim cəmiyyətdə rəqabət yoxdur. Nə məhkəmə sistemində, nə iqtisadi sistemində, nə sahibkarlıq sferasında rəqabət aradan qaldırılıbdır, monopoliya hüküm sürür. Bütün sahələrdə monopoliya hakimiyyətin xalq üzərində monopoliyası bərqərar olunubdur. Yəni, bugünkü dediyiz o sahələrindən, yəni istehsal, kommersiya, bu sahələrin və yaxud da ki, sahibkarlıq fəaliyyətlə məşğul olmaq sahələrinin hamısını biz yaxşı bilirik ki, Azərbaycanda yalnız nazirlər və o səviyyədə olan məmurlar məşğul olurlar. Burada açıq rəqabət yoxdur. Hansı ki, bugünkü gün o qanunun qəbul olunması ola bilsin ki, haradasa bu monopoliyanı aradan qaldıra bilərdi, ona görə də onu qəbul etmirlər. Bugünkü gün, məsələn, cəmiyyətdə belə bir qanun qəbul olunmalıdır ki, əmlakdan vergi verilməsi. Biz bilirik ki, bütün məmurlar, iri çaplı məmurlar, hakimiyyət təmsilçiləri, nazirlər özlərinə Bakı şəhərində, ölkənin müxtəlif yerlərində olduqca milyonlarla, milyardlarla dəyəri olan əmlaklar əldə ediblər. Evlər tikiblər, villalar tikiblər, zavodlar, fabriklər tikiblər, iri torpaq sahibləridirlər. Lakin bunların heç birindən vergi tutulmur və ölkənin büdcəsinə
ödənmələr həyata keçirilmir. Yəni, bir tərəfdən zərurət olan qanunlar qəbul olunmur, digər tərəfdən isə heç bir qəbul olmasına, heç bir zərurət olmayan qanunları verirlər Milli Məclisin müzakirəsində və bir gün ərzində 39, bəzində 69 qanun layihələri və qanunlar müzakirə olunub, qəbul olunur. Mən bir məsələ demək istəyirəm. Bir məsələyə toxunacaq, yəni siz buyurun. Deməli, mən araşdırdım, dedim sizə müsahibədən öncə, İctimai Tibbi Sığorta haqqında qanun qəbul olunub 39-cu ildə. Bilirəm, qəbul olunubdur, ancaq ki, o heç bir, yəni... Onu soruş, onu deyim. İnzibati, icbari sığorta haqqında qanunda, ancaq ümumiyyətlə o, bugünkü cəmiyyətdə səhiyyə ilə bağlı problemləri, münasibətləri həll etmir, qətiyyən həll etmir. Bugün sən gedib hər hansı bir, ya dövlət xəstəxanasında, ya da ki, şəxsi klinikada malicə alınıb, operasiya oluna bilir, cərrahi əməliyyətlə maruz qala bilir. Onların heç biri, yəni kağız üzərində qalıb. Yalnız ümumi... Soruşun siz deyin. Namizəd mənim, icbari tibbi sığorta haqqında qanun tətbiq olunması üçün prezident dəfələrlə fərman vəsaitlərini imzalayıbdır. Hər il siz ki, öncəsi bildirirlər ki, icbari tibbi sığorta bütün ölkə ərazisində tətbiq olunacaq. Amma bu ildə tətbiq olunmadı, deyilək 2019-cu tətbiq olunacaq. Sadə vətəndaşların maraqlandırdığı bu qanun tətbiq olunmasına mayon səbəblər nədir? Kim məsuliyyət taşıyır bu məsələdə? Qeyd etdiyim kimi, mən hesab edirəm ki, bugün Azərbaycan cəmiyyətində ən tələbkar tələbdə olan qanun tibbi, icbari tibbi sığorta haqqında, dövlət sığortası haqqında, yəni tibbi sığorta haqqında qanun olmalıdır. Bugün Azərbaycanda səhiyyənin vəziyyəti hamımıza yaxşı bəllidir. Vətəndaşlarımız bir tərəfdən İran, o bir tərəfdən Gürcüstan, Türkiyə, İsrail, Amerika, Avropanın bütün ölkələrinə axışırlar. Orada bu və ya başqa, yəni öz sağlamlıqlarını müalicə etdirmək üçün və yaxud da ki, bu və ya başqa, demək, cərrahiyyə əməliyyatına məruz qalmaq üçün. Digər tərəfdən də biz hamımız yaxşı bilirik ki, bizim ölkədə çoxlu klinikalar açılıbdır və bu klinikada xaricdən böyük avadanlıqlar, yəni müasir avadanlıqlar, milyonlarla pul xərclənənlərə müasir avadanlıqlar alınıbdır. Bəs sual olunur, bizim vətəndaşlar nə üçün xaricə qaçırlar? Bugün vətəndaşların tibbi sığortaya kəskin ehtiyacları var. Özü də vətəndaşların gəlirləri onların tibbi müayinədən keçmək, cərrahi əməliyyatlarına məruz qalmaq üzrə xərclərini ödəmir. Demək, dövlət bu məsələyə müdaxilə etməlidir. Bax, burdan zərurət yaranır. Dövlət ümumi büdcədən sığorta ayırmaları həyata keçirməlidir. Bugün vətəndaşların onsuz da nə özlərini müalicə etdirmək, nə dərman almağa pulları var, nə də ki, o biri o 5.000, 10.000, bəzən 20.000 euro, 20.000 dollar qiymətli çıxan cərrahiyyə əməliyyatlarına girməkləri imkanları yoxdur. Onlar yazıqlar, insanlar getirlər, öz əmlaklarını, evlərini girov qoyub banca pul götürürlər. Hələ o cərrahi əməliyyatın nəticəsindən asılı olmayaraq indidən o əmlaklarını itirirlər. Bütün bunların qarşısını almaq üçün dünya demokratik ölkələrinin hamısında belədir. Gürcüstanda, hətta Ermənistanda, o yandan Avropa ölkələrinin əksəriyyətində, Amerikada tibbi, məcburi tibbi sığorta haqqında qanun qəbul olunubdur. Bəli, o deməkdir ki, vətəndaş artıq xəstələnəndə pul dərdi çəkməməlidir. Bu artıq tibbi yardım almalıdır. Dövlət və yaxud da bunun əvvəldən ödədiyi hər hansı bir məbləğlə bu sığortalanmalıdır, tibbi cəhətdən sığortalanmalıdır. Cəmiyyətdə, bizim cəmiyyətdə bugün ən ümdə tələb olunan qanun bu olmalıdır. Baxmayaraq ki, ayrı-ayrı tibbi sahəsində işləyən şəxslərin də bu barədə tələbləri olubdur, ictimai təşkilatlar da tez-tez bu məsələni gündəliyə qaldırırlar. Lakin Milli Məclis 39 dənə hansısa qanunu qəbul edir, müzakirə edir. Bax, bu məcburi tibbi sığorta haqqında qanunu ki, ölkəyə lazım olan əsas qanundur, bunu etmirlər. Bax, bugün bu mövzuya toxunduq, mən bir daha bu məsələyə toxunmaq istəyirəm. Tez-tez bilirsiniz də, demək olar ki, hər gün inzibati xətalar məcəlləsində bu və ya başqa əlavələr olunur. İnzibati xətalar məcəlləsinə. Dünən Hadir Əcəbli bu barədə danışır, deyir ki, artıq ictimai yerlərdə siqaret çəkən şəxslərə də 100 manat, 150 manatda qədər cərimə oluna biləcək bir norma əlavə olunuruq. Mən burada qeydlər aparmışam, elə bilməyin, bu yalnız inzibati xətalar məcəlləsinə aid olan bir məsələdir. Bütün məcəllələrimiz bu gündədir. O dediyiniz o 39 ki, bir gündə 39 qanuna araşdırır Milli Məclis. Bəli, bütün qanunları 39 dənə qanun, bir ölkədə əslində bir 10 dənə qanun olmalıdır. 39 dənə qanun olmaq o deməkdir ki, bu ölkənin idarəçiliyi normal formada deyil. Əgər bir ölkədə ki, bir gün ərzində Milli Məclisin, onun parlamentinin müzakirəsində 39
50-60 qanun norması çıxır. Demək bu ölkədə stabillik yoxdur. Qanunlar çaşbaş formadadır. Qanunlar qarışıb bir-birinə. Bu inzibati xətalar məcəlləsi deməli qəbul olunarkən 2000-ci ildə qəbul olunubdur. 400 maddədən ibarət olubdur. İndi 609 maddədir. Demək 200 maddə artıbdır. Bu müddət ərzində demək 2012-ci illər ərzində 119 dəfə baxın. Bu qanun Milli Məclisin müzakirəsinə çıxarılıbdır. 119 dəfə. Demək siz dediniz o ki, dediniz bir gün ərzində 30-39 qanun layihəsini müzakirə ediblər. Təsəvvür edin ki, inzibati xətalar məcəlləsi elə orada Milli Məclisin hər günkü müzakirəsindədir. Bir gün müzakirə edirlər, qanun qəbul edirlər, səhəri gün həmin qanunu, həmin normasını təzədən müzakirə edib ləğv edirlər, yeni bir başqa. Axı bu qanun qəbul olunarkən, dediyim kimi qanun qəbul olunması proseduraları var. Normalı dinləmək lazımdır, düşünmək lazımdır. O sahədə təcrübəsi biliyən malik olan insanlar rəy verməlidirlər ki, bugünkü gün bu əmələ görə, bu xətaya görə bu qədər 50 manat cərimədir və bu stabil olmalıdır. Dövlətdə bir neçə il mövcud olmalıdır bu qanun. O qanunu əgər sən bu gün qəbul edirsənsə, sabah onu ləğv edib, onu başqa cür qəbul edirsənsə, deməli bu anormallıqdır. Bunu heç cür normal hesab oluna bilməz. Bax, yenə deyirəm, bir təkcə 2012-ci illərdə, hələ 2012-ci il bölünün 2017-ci ildir, 2017 dekabrdır. Baxın, götürün, Milli Məclisin elə bir gün iclası yoxdur ki, orada inzibati xətalar məcəlləsi yenidən müzakirəyə çıxarılıb, 30-40-50 maddəsinə, mən hesablamışam, 2000-dən artıq normasına inzibati xətalar məcəlləsinin bu və ya başqa şəkildə müdaxilə olunubdur. Yəni, dəyişdirilibdir. Bu, qanun yaratmaq prosedurası deyil. Cənab Milli Məclis üzvləri, bizim deputatlarımız, orada hüquqşünaslar da var. Oturub papağımızı qoyub başımıza pişləşməliyik. Qanunlara normal yanaşmaq lazımdır. Cinayət məcəlləsinə nə qədər əlavə və dəyişikliklər etmək olar? Cinayət məcəlləsi əslində stabil olan bir məcəllədir. Yəni bu məcəlləyə, bu qanun normasına hər gün müdaxilə etmək, onun boya başqa maddələrini dəyişdirmək, əlavələr etməyə ehtiyac yoxdur. Elə bir şeydir ki, burada yəni ictimai münasibətlər, dar bir çərçivədə olan münasibətlərdir. Cinayət baş verən, törədilən cinayətlərlə bağlıdır. Bir dəfə müəyyən edilən filan hərəkətə görə sanksiyada, maddənin sanksiyasında bu qədər cəza var. Bunun 3 gündən bir dəyişilməyə nə ehtiyac var? Götürün, baxın, cinayət məcəlləsi bu qüvvədə olduğu 17 il ərzində bəlkə 50 dəfə, bəlkə də artıq Milli Məclisin müzakirəsinə çıxarılıb və onun 350-yə yaxın maddəsi bəlkə 2000 dəfə dəyişikliklərə məruz qalibdir. Bu qanun oyunbazlıq deyil, qanun stabil olmalıdır. Qanun götürün Amerikanın konstitusiyasına baxın. Amerikanın konstitusiyası mövcud olduğu 200 ildən artıq bir dövr ərzində cəmi 6-7 dəyişikliklərə məruz qalıbdır. Yəni bu ölkənin stabilliyini göstərir. Hakimiyyət var. 25 ildir ki hakimiyyətdə eyni qüvvələrdir. Oturun bir qanun yaradın. Qanunu şəxsə görə yaratmazlar. Qanun cəmiyyətin tələbatına görə, cəmiyyətin ictimai münasibətlərinə görə yaratmaq. Ancaq bizdə elə olur ki, bu gün yəqin ki bir nazir deyir ki, mənim bir evim var, o evə dair qanun normasını dəyişdirin. Səhəri gün Milli Məclis yığışırlar, müzakirəsiz, adsız o qanunun o normasını həmin şəxsin mənafeyinə uyğunlaşdırırlar. Qayı ilə bağlı, yəni dövlət avtomobil müfəttişliyi, avtomobil yol polisi haqqında onun tətbiq etdiyi cərmələri nə qədər dəyişdirmək olar? İnsanlar bəzən belə bir qanun norması var. Yəni, qanunu bilməmək onu məsuliyyətdən azad etmir. Ki, qanunu, bizdə bu dəqiqə bəlkə 300 dənə qanun var. O qanunu da hər gün sən dəyişdirirsən, sən vətəndaş bu qanunu öyrənməyə, onun normalarını yadında saxlamağa da çatdırmır. Qanun stabil olmalıdır ki, vətəndaş da o normanı bilsin və yaxud da bilməyə borçlu olsun ki, sabah da o qanun normasını pozanda sənə deməsin ki, mən bu qanunun mövcudluğunu bilmirdim. Hər gün qanun norması dəyişdirəndə vətəndaşların da, heç bir hüquqşünasların da ondan xəbər olmur. Və sonda deyirəm ki, qanun normaları qəbul olunan üçün qanunvericinin tələbidir. Çox adi dildə, vətəndaşların başa düşüldüyü bir formada qanun normaları olmalıdır. Lakin bizim qanun normaları o qədər mürəkkəb olur ki, mən hüquqşünaslığımla o qanun normalarını dəfələrlə oxuyuram, o qanun normasında nədən bəhs olunduğunu, tələbin nədən ibarət olduğunu anlamaq olduqca çətindir. Bəs bu vətəndaş
Hüquqşünas olmayan vətəndaş bu qanun normaları necə anlasın, necə başa düşsün? Mənə zəng eləyirlər, əmək qanunları haqqında məcəllə var, sonra pensiyalar haqqında, əmək pensiyalar haqqında qanun normaları o qədər mürəkkəb, o qədər dolaşıqdır ki, onu nəinki adi vətəndaş, biz hüquqşünaslar, hakimlər də məhkəmə dövrü oxuyub başa düşə bilmirlər. 10 dəfə oxuyursan başa düşə bilmirsən ki, bu qanun norması nə demək istəyir? Yəni, əslində, fikrimi yekunlaşdıraraq deyirəm ki, qanunlarımız bərbad bir haldadır, bərbad. Milli Məclis qanun yaratmaq fəaliyyəti ilə Milli Məclis məşğul olur. Milli Məclis bugünkü gün olduğu kimi inzibati orqanın, idarəçilik orqanının göstərişlərindən hərəkət etməməlidir. Qanunlar normal şəkildə prosedura qaydalarına əməl etməklə, araşdırmaqla, bu sahədə biliyə malik olan şəxslərin cəlb olunması ilə normal qanunlar qəbul olunmalıdır. Yoxsa bizim cəmiyyətdə baş verən bu ictimai münasibətləri indiki qanun normaları ilə nizama salmaq qeyri-mümkündür. Namizəd müəllim, təşəkkür edirəm müsahibəsinə ətraflı sualınıza cavab verdiyiniz üçün.